İndi üzümü nəmləndirəcəm. Həmişə salona getməzdən öncə üzümü nəmləndirirəm. Bioderman kremindən istifadə edirəm. Salondan sonra isə bu ətirli bədən losyonundan istifadə edəcəm. Qızlar, bunun qoxusu çox gözəldir. Paltarımı kiraya götürdüm, almadım. Belə qərara gəldim ki, doğuşdan hələ 2 ay keçib. Hələ mən kilo verməliyim qızlar. Ona görə də kiraya götürdüm. İndi isə saat 12-dir və mən gəlmişim Şəfəq Novruzun salonuna, Əhmədlidəki yerləşən filialına. Toyumu da bura gəlmişdim, çox qəşəng bəzənmişdilər məni və çox razı qalmışdım. Saçlarımı Şəlalə xanım, makyajımı isə Nargilə xanım edəcək. Bu arada sizə dırnaqlarımı göstərim, qaynaq elətdirdim. Bəlkə 5-6 il olar artıq qaynaq elətdirmirdim dırnaqlarımı. Çox gözəldir. Biz artıq gəldik. Siz bu dekorun gözəlliyinə bir baxın. Toy Meridian Park Lakşində keçir. Başqa Meridian restoranlarında olmuşam. Lakşirədə isə ilk dəfə idim. Restoran həqiqətən çox gözəldir. Birazdan artıq bəyənim çıxışı olacaq. Bu isə bəyənim masasının dekorudur. Məncə çox gözəl və incədir. Shine bright like a diamond. Every girl gəlir tuvaletə neynəmək üçün, şəkil çəkmək üçün. Oldu və birinci yerin qalibləri. Göstər bunu. Mən deyiləcəm şəkil, narahat olmayam. Sizi təbrik edirəm, xoşbəxt olun. Biz də bunu unutduq. İnşallah. Və beləliklə bu qədər əziz izləyicilər, mən evə gedirəm və qırmızı xalçanı tərk edirəm.